Nazim Bey ilə davam eləyək. Nazim Bey, bu maraqlı bir nüansdır, amma Gürcüstanda səfərdə olarkən ölkə başçısının toxunduğu digər bir məsələ də var idi. Söhbət Gürcüstan, Azərbaycan, Ermənistan məsləhətləşmələrinin başlamasından gedir və qeyd elədi ki, Azərbaycan prezidenti əgər Ermənistan tərəfi buna hazırdırsa, biz də buna getməyə hazırıq. Bu məsləhətləşmələrdən əslində biz nə gözləməliyik? Reallaşarsa, doğrudan da Cənubi Qafqaza sülh gələcəkmi? Baxın, sülh danışıqları ilə bağlı əslində burada iki məqam xüsusilə qeyd edilməlidir. Yəni, hər iki tərəf, həm Azərbaycan tərəfi, həm Ermənistan tərəfi, həm də ümumiyyətlə sülhlə bağlı məsələlərdə bir iki məqam əhəmiyyətlidir. Həm regionun real güc balansı, həm də regiondakı imzalanan sülhün legitimliyi və beynəlxalq müstəvidə ciddi mənada qəbul edilməsi. Bu ikisi çox əhəmiyyətli bir məqamdır. Bir də üçüncü məqamda imzalanacaq sülh müqaviləsinin hər iki ölkə tərəfindən, hər iki tərəf tərəfinin ictimaiyyət tərəfindən qəbul edilməsi. Bunlar üçü sülh müqaviləsinin ən az imzalanması qədər önəmlidir və ən az və davam etdirilməsi qədər önəmlidir. Çünki bəşəriyyət tarixində çox sülh müqavilələri imzalanıb, bəziləri hiç həyata keçməyib. Amma ki, bizə lazım olan həm o sülh müqaviləsinin imzalanmasıdır, həm reallaşmasıdır, həm də davamlılığıdır. Bu üç məqam çox əhəmiyyətlidir. Burada da birincisi, real güc balansına, bu müqavilə real güc balansını nəzərə almalıdır. Dolayısıyla, real güc balansını nəzərə almaq, regiondakı güc balansını diqqətə almaq gərəkdirir. Bu mənada, biraz əvvəl Vaqif bəyən doğru qeyd elədiyi bir məqam vardır. Vaşinqton və ya Azərbaycanda Avropa Birliyi ilə artıq Avropa Birliyi Azərbaycanla Ermənistan arasında müzakirələr aparır. Sanki proses Rusiyadan kənarda yürüdülür ya da Türkiyə bu prosesin kənarında qalır kimi bir mənzərə ortaya çıxır. Əslində bu, reallığı əks elətdirmir. Çünki regionda güc balansına təsir edən iki güc var. Bu gücləri nəzərə almadan hansısa bir sülh danışığının və ya sülh müqaviləsinin uğur olma şansı yoxdur. Birincisi Türkiyədir, digəri Rusiyadır. Yəni, belə təxmin eləyək. Əgər bunu nəzərə almasalar, siz zənnəyirsinizmi, Brüsseldə ya da Vaşinqtonda imzalanan ya da Cenevrədə imzalanan hər hansı bir anlaşmadan sonra Rusiya sülh məramları bölgəni tərk edə bilər. Ya da Ermənistandakı 103-cü hərbi baza bu məsələyə narahat qalacaq. Ya da Rusiyanın Ermənistandakı imkanları səssiz qalacaq. Xeyr. Yəni, bu realistik olmaz, bu bir. İkinci tərəfdən, digər bu müqavilənin imzalanması beynəlxalq ictimaiyyət tərəfindən də, beynəlxalq təşkilatlar tərəfindən də, xüsusən qərb tərəfindən də legitim qarşılanmalı və dəstəklənməlidir. Dolayısıyla, bu da qərbin, spesifik olaraq Avropa Birliyi ilə Amerika Birləşmiş Ştatlarının prosesdə fəal iştirakını ehtiva edir. Digər tərəfdən, bu prosesdə regional aktorlar kimi Gürcüstanın da yer alması və eyni zamanda İranla gərginliyin də azaldılması, müəyyən bir balans saxlanılması əhəmiyyətli məqamları təşkil edir. Gürcüstanla münaqişə, yəni hər iki tərəf, həm Azərbaycan, həm Ermənistan tərəfi bunun fərqində olduğu üçün ola bilincə sülh danışıqlarında kimsəyi küstürməyəcək, amma prosesin içərisinə qatacaq bir addımlar atırlar. Bu mənada Azərbaycan prezidentinin Gürcüstana səfərində də Gürcüstanın bu prosesə qatışması prosesinin yeni bir mərhələyə çıxarılması mövzusu var. Bu da iki məqamdan önəmlidir. Gürcüstan... Buyurun Nazim Bey, qısa şəkildə çox xahiş eləyəcəm. Gürcüstan regionda önəmlidir, region baxımdan önəmlidir. Həm də Gürcüstanın bölgədə fəal olması, Vaşinqtonun bölgədə fəal olmasının eyni zamanda bir mənasını daşıyır. Eyni zamanda region üçün güc dəngələri baxımdan önəmli bir həmlədir deyə düşünürəm və bu görüşün ən nəticəsinin olduğunu düşünürəm və olacaq. Üçlü görüşmələr başlayacaq. Təşəkkürümüzü bildirin Nazim Bey. Vaqif Bey, sizin də fikrinizi alaq. Azərbaycan prezidentinin artıq Gürcüstana işgüzar səfəri başa çatıb və biz bir sıra nüanslar barədə müzakirə aparıq. Az öncə Nazim Bey də Gürcüstanın əslində proseslərə cəlb edilməsinin əhəmiyyəti barədə danışdı. Az öncə mən sual təqdim edərkən bir daha istəyərdim ki, həmin sualı sizə təqdim edim ki, Azərbaycan, Ermənistan, Gürcüstan məsləhətləşmələri bu prosesdə hansısa bir rol oynaya bilərmi? Əlbəttə ki, oynaya bilər. Mən burada sizin ekranlarda dəfələrlə dilə gətirmişəm.
Qərblə Rusiyanın münaqişəyə baxış tərzləri arasında xeyli fərqlər var. Biz Qərbdən əlbəttə xeyli nə, biz Qərb deyəndə yalnız ağlımıza Fransa gəlmir. Biz mən ümumi prinsipial olaraq baxış tərzini nəzərdə tuturam. Qərbin burada marağını bu və ya digər şəkildə burada bir sülh təmin olunsun. Yəni tərəflərdən istər biriniz yəni. Əvvəllər biz zəif durumdaydıq. Daha doğrusu rayonlarımız, bölgəmiz işğal altındaydı. İndi biz güclü durumdayıq. Amma bir şəkildə bu da qərb. Burada legitim sərhədlər bərpa olunsun və daha sonra bölgə bütövlükdə, Qafqaz, yəni ən azından Cənub Qafqaz bütövlükdə iqtisadi zonalara qərbin nüfuz dairəsində də keçsin. Yəni qərb bilirsiniz ki, burada daha çox iqtisadi maraqları güdən bir aktyor kimi çıxış edir. Və bu cəhətdən qərb burada üç dövlətin birlikdə olmasının tərəfindədir. Yəni həm Gürcüstan, Azərbaycan və Ermənistan formasında. Yəni açığın desək, bölgənin gələcəyi də əslində bunu tələb edir. Əgər biz milyardlıq investisiyaları çəkmək istəyirsiniz, istəyiriksə həm Azərbaycan olaraq. Təəssüf ki, deməyək, çünki bu məcburiyyət də belədir. Biz yalnız və yalnız bölgənin ümumi, yəni iqtisadi məkan kimi götürərək, yəni həm Azərbaycanın, həm Gürcüstanın, həm də Ermənistanın birlikdə cəlb olunduğu iqtisadi layihələrə qoşulmağa məcburuq. Yəni bu bölgə bütövlükdə olmalıdır ki, buraya bu nəsə daha böyük layihələr cəlb olunsun. Yalnız enerji layihələri və ya nəqliyyat layihələrindən biz bəhs edəmirik. Çünki gəlin hesablayaq ki, 15-20 milyonluq əhalisi olan bir yerdir. Heç bir bu ayrı-ayrı respublikalara bölünmüş bir yerə heç kim investisiya qoymaq istəmirsə, əgər orada hansısa neft, qaz falan yoxdursa və ya Gürcüstan kimi əlverişli bir yerdə deyilsə. Hərçənd Ermənistan da burada ola bilərdi, amma Ermənistan son 30 ildə Qarabağı işğal altında saxlamağının özü bu milyardlıq necə layihələrdən 30 ildir kənara qaldı, əhalisi də kasıb vəziyyətdə qaldı. İndi bu saat müəyyən qədər şans yaranıb ki, əgər Azərbaycanın ərazi bütövlüyünü tanıyarsa, və bütövlükdə bu üç dövlət arasında normal diplomatik və iqtisadi münasibətlər qurularsa, burada sabit sülh bərpa olunarsa, artıq necə deyirlər, bölgənin necə deyirlər, bir iqtisadi bir zona kimi Avropanın gözündə durur, vəziyyəti tamamilə dəyişəcək. Artıq buraya bir bazar olaraq həm Ermənistan, burada məsələn deyək ki, fabriklər açılırsa, bunu bölgəsəl olaraq götürəcəklər. Ona görə də Azərbaycan prezidenti bu məsələdə haqlıdır. Yəni Gürcüstan baş naziri də bu məsələdə haqlıdır. Amma burada bir dənə belə deyək ki, əsas pozucu qüvvə olaraq necə deyərək, o da bilmək olmur orada sağlam qüvvələrlə həmin o pozucu qüvvələr arasında balans necədir. Burada çıxış edən qüvvə Ermənistandır və burada da çox şey Ermənistandan asılıdır və bu da vurğulanır. Yəni əgər Ermənistan həqiqətən milyardlıq iqtisadi zonaya qoşulmaq istəyirsə və həmin o dediyim Azərbaycan ərazi bütövlüyünü tanımalı, bölgə dövlətləri ilə normal iqtisadi münasibətlər, siyasi münasibətlər qurulmalı, diplomatik münasibətlər qurulmalı və bununla da necə deyir, Qafqaz bölgəsi həqiqətən o 90-cı illərdə dilə gətirilən o məşhur Qafqaz evi layihəsi, Qafqaz evi fikri həyata keçirilə bilər. Yəni bu da çox gözəl bir şey var. Burada çox şey yenə deyirəm Ermənistana düşür.